Göyçay rayon mərkəzi xəstəxanasında ölüm hadisəsi baş verib. Məlumata görə rayon sakini 1961-ci il təvəllüdlü Sahib Rəşid oğlu Cavadov dünən həmin tip ocağında əməliyyat olunub. Ayaq barmağındakı ağrı ilə əlaqədar cərrahi müdaxilə olunan şəxsin vəziyyəti qısa müddət sonra pisləşib və xəstə vəfat edib. Bildirilib ki, həmin şəxs özü də xəstəxana əməkdaşı olub. Cavadov xəstəxananın şüa və diaqnostika şöbəsinin texnik vəzifəsində çalışırmış. Hadisə ilə bağlı araşdırma aparılır.